Teşekkür edirik Könül, çok sağ olun. Doğrudan da çok sevinçli anlardı. Müəllim, şagird, valideyn üçbucağı və bugündən sonra artıq o şagirdlər üçün yeni bir həyat, müəllimlər üçün yeni bir şagirdlər, çünki onlar növbəti ildən artıq yeni şagirdlərlə tanış olacaq və valideynlər üçün də fərqli bir istiqamət, fərqli bir yol başlayır. Amma təbii ki, bizim toxunacağımız mövzuda da qeyd etdiyim kimi biraz əvvəl ailə amili çox vacibdir. Çünki Vüqar müəllim və təbii ki, Rami müəllim də məndən razılaşar. Hər şey ailədən başlayır. Bizim dünyamızda çox şey dəyişə bilər. Hər şey insan üçündür. Hər şey insana toxunmalıdır, təsir edə bilər, mənfi və ya müsbət. Amma ailənin təməli, uşaq tərbiyəsi, uşaq inkişafı sağlam olarsa, və mən düşünürəm ki, o ailə və uşaq doğrudan da çox az zərər görür, bəzən də heç zərər görmür. Amma imtahanlar qaçılmazdır da həyatda, düzdürmü? Biz bunları yaşamalıyıq. Vüqar müəllim, elə mövzumuza qaydaq. Birinci istəyirəm sizdən başlayaq. Təbii ki, bugün bizim toxunduğumuz mövzu və bu təklif olunan qanun layihəsi dünyanın bir çox ölkəsində uşaqların rəqəmsal mühitində qorunmasına yönəlmiş oxşar bir addımlardır. Və təbii ki, Azərbaycan da bu istiqamətdə öz işini görməlidir. Gəlin qanun layihəsinin mühüm üstünlüklərinə sizinlə bir nəzər salaq. Qeyd etmək lazımdır ki, sizin söylədiyiniz kimi həqiqətən də cəmiyyətin inkişafı hər bir fərdin özünün identik fərdi inkişafından keçir. Yəni cəmiyyət fərdlərdən ibarətdir və bu mənada hər bir dövlətin də gələcəyi onun yetişən uşağından, yetməsindən, gənclərindən asılıdır. Çünki bugün tutaq ki, uşaq saydığımız şəxs, baxın elə sizin efirlə gördük, onlar uşaq sayılırdılar, müəlliməsi söyləyir ki, bir kiçik yaş vaxtı 11 il oxudular və artıq məzundular, artıq gənclərdirlər, artıq onlar yaxın zamanlarda ixtisaslara, peşələrə sahib olacaqlar və həm Azərbaycan dövlətinin, həm ümumiyyətlə digər sahələrdə, istəyir dövlət sahəsində olsun, istəyir vətəndaş cəmiyyətində olsun, istəyir özəl sektorda olsun, həm özlərində bir fərq kimi inkişaf etdirəcəklər, həm də tövhvəli olmalıdır və bunun üçün də mütləq surətdə müasir dünyanın gətirdiyi bir çox tendensiyalar var, mənfi və müsbət və hər bir dövlət eyni anda da qeyd etdiyimiz kimi onun vətəndaşlarının əsasən də risk altında olan, əsas zəhərli vərdişlərin toxunduğu risk altında olan uşaqlara, yeniyetmələrə, gənclərə daha çox diqqət eləməlidir. Bax, bu qanunun da Cənab Prezident tərəfindən məclis göndərilməsi, parlament artıq müzakirələrin başlanılması dövlətin öz vətəndaşlarına, əsasən də uşaqların rəqəmsal mühitdə təhlükəsizliyi ilə bağlı qayğılarını artıq ifadə edir. Çünki bayaq yenə siz gözəl bir başlanğıc etdiniz fikrinizin əvvəlində. Hər bir insana dünyada yaşamaq insan üçün və hər bir şey insana toxunur. Müsbət və mənfi. Biz bugün danışsaq rəqəmsal mühitin üstünlüklərindən saysız bir veriliş bitməz. Müəllimə mən yəqin ki, fikirləri söyləyəcək. Amma paralel olaraq eyni vaxtda özü ilə də mənfi məsələləri gətirir və oradan kimin necə istifadə etməsi və bu mənada bu qanunda yaşın göstərilməsi, konkret olaraq yaşlara bölünməsi psixoloji məqamları göstərir. Dünya təcrübəsindən də kifayət qədər yararlanıb qanunda və niyə olmasa 16 yaş? Çünki artıq yetkin yaşı çatır və artıq gənc nəyin yaxşı, nəyin pis olduğunu, hansı məlumatı ötürməli, istehsal etməli olduğunu dərk edən dövrdür. Ondan əvvəlki dövrlərdə artıq risk altında ola bilir. Çünki o qədər hal-hazırda bir qloballaşan bu dünyada o qədər sürətli məlumatlar alıb, istehsal edib, ötürür ki insan və onun içərisində bir xaos görünür. Məlumatlılıq, informasiya xaosu görünür. Bu mənada insan yetkin yaşında olanda onları rəhbərə qoya bilər, onu düşünər, özü analiz edər, sonra istehsal edər. Amma kiçik yaşlı uşaqlar bu mənada daha hələ həssas təbəqə olduğu üçün mütləq surətdə həm ailə valideynlər tərəfindən və paralel olaraq da beynəlxalq konvensiya ilə də, yerli qanunvericiliklə də həm dövlətin də o mənada himayəsi altında olmalıdırlar və bu qanun əsasən bax bu məsələlərdən irəli gəlir ki, dövlət eyni vaxtda vətəndaşını
daha çox mühafizə etmək istəyir, Əlbəttə. onu qorumaq istəyir. Əsasında uşaqlarımızın gələcəyinin daha müsbət mənada olan inkişafının qeydinə qalır və özünün bu mənada qanunları qəbul etməklə və bu tənzimləməklə gələcəyin insanları olan, vətəndaşlarımız olan uşaqlarımızın həyatını, fəaliyyətini, onların yaşam tərzinin daha düzgün və doğru formalaşdırılmasına dəstək aləti kimi təqdim edir. Çünki müəyyən bir mərhələdə Ramil müəllim təbii ki, ailənin nəzarətində olur uşaq, düzdür, böyüklərin nəzarətində olur. Amma ki, bir məktəbdə hətta müəllimin nəzarətində olur. Bəzi valideynlərdən müəllim daha yaxşı tanıyır uşağı. Doğrudan, bir də görürsünüz, bir müəllim kəşf etdi uşağında hansısa bir xüsusiyyətlərini, amma valideynin heç bundan xəbəri də yoxdur, müəllim valideyni. Nə olacaq ki, böyük insanlardır və bunların hamısının hədəfi bu uşağın gələcəyinin sağlam olmasıdır. Biz hamıdan verəcəyi imtahanlarda 100 bal, nə bilim, nəticələr, ali təhsil ocaqlarına qəbul olanda 700 bala çatsın deyə gözləmirik. Bu ölkənin gənclərinin içərisində ustası da olmalıdır, həkimi də olmalıdır, hakimi də olmalıdır, fəhləsi də olmalıdır, yeri düz demirəm. Bunlar da insan üçündür. Bütün dünyada bu xidmət sektorları var. Amma bizim çalışdığımız nədir? İnsanın təfəkkürünün və ruhunun sağlam olması. Sabah biz hakim də görə bilərik, amma ki o dövləti üçün yaxşı işlər görməz. O dövlətinə satar, xəyanət edər. Düz demirəmmi? Az olurmu belə nüanslar? Xüsusilə sizin misal üçün toxunduğunuz məsələləri dünənlərim araşdırırdıq. Uşaqların rəqəmsal təhlükəsizliyi, zərərli asılılıqdan qorunması mövzusunda təşkil olunan ictimai müzakirələrdə iştirak etmisiniz. Və daha sonra uşaqların rəqəmsal təhlükəsizliyinə strateji əhəmiyyət daşıyır demisiniz. Gəlin, əslində çox sadə cümlədir, amma altında böyük bir məntiq, böyük bir dərin mənalar durur. Düzdür? Əlbəttə. Buyurun. Əlbəttə, mən elə o məqamı qeyd etmək istəyirəm əvvəldə ki, biz bu prosesə belə deyək, texnoloji bir proses kimi yox, ümumiyyətlə uşaqların üstün mənafelərinin qorunması prizmasından yanaşmalıyıq və siz tamamilə düz qeyd edirsiniz ki, burada həm ailənin rolu var, həm məktəbin rolu var, həm digər sektorların da rolu var. Ona görə əslində bu qanun layihəsi multisektorlu yanaşmanı tətbiq eləyir və burada hər hansı bir seçilmiş bir cəmiyyətin bir kateqoriyasına belə deyək, selektiv şamil edilmir və burada deməli dövlətin rolu regulyativ roldur, məktəbin rolu tədris roludur, valideynin rolu nəzarət roludur, vətəndaş cəmiyyətinin rolu maarifləndirici funksiya daşıyır. Yəni hər bir sektorun əslində öz rolu var. Son nəticədə biz bu qanun layihəsinə əlbəttə ki, bir məhdudlaşdırıcı bir mexanizm kimi baxmamalıyıq. Əksinə qoruyucu bir mexanizm kimi baxmalıyıq. Çünki həm Ailə Məcəlləsində, həm ümumiyyətlə Azərbaycan Respublikasının Konstitusiyasında, Uşaq Hüquqları Qanununda və qeyd olunan bu qanun layihələrində də məhz mərkəzdə uşaq dayanır və uşaqların üstün mənafeyi qorunmalıdır prinsipinə söykənir və hesab edirəm ki, siz o ailənin rolunu da qeyd elədiniz. Orada mən sizinlə tamamilə razıyam ki, elə ola bilər ki, məktəb daha çox rol oynasın. Biz məktəbə təkcə institutlara abituriyent, tələbə hazırlayan bir mexanizm kimi baxmamalıyıq. O uşaqları cəmiyyətə layiqli vətəndaş kimi belə deyək, təhvil verən bir institut kimi baxmalıyıq və ona görə də məktəbin də rolu burada böyükdür. İndi bugün bu son zəng olduğuna görə mən məktəbin rolunu biraz daha çox vurğuladım. Əlbəttə deməliyik, bəli. Ümumiyyətlə, baxın, qanun layihəsi təqdim olundu, amma təbii ki, bir il sonra qüvvəyə minəcək. Təbii ki, biz o digər bəndləri və s. bir verilişimizdə qoyub, inşallah qismət olsa müzakirə edəcəyik. Amma bugün biz daha çox burada həm valideyn kimi, həm Azərbaycan vətəndaşı kimi, həm insan kimi çıxış edirik. Çünki doğrudan da məsələ o qədər ciddidir. Bəzən biz, misal üçün, yazılışlar fərqlidir də, təqdimat fərqlidir. Misal üçün, 16 yaşa kimi uşaqlar artıq telefondan istifadə edə bilməyəcək. Misal üçün, bu artıq bir qıcıq yaradır.
o 16 yaşında uşağın özündə də aqressiya yaradır. Bəzi valideynlərin elə özündə də aqressiya yaradır. Və ümumiyyətlə cəmiyyətdə fərqli fikirlər başlayır ki, hər şeyə müdaxilə olunur və s. Mən istəyirəm ki, biraz daha dərindən bax bunu izah edək. Qoy bizi izləyənlərə heç olmasa biz izah edək. Çox vacibdir maariflənmə. Burada tam mən razıyam sizin fikrinizlə ki, çox vaxt cəmiyyətdə negativ yanaşmalar olur. Yəni insanlar məsələlərin dərin bilmədən bəziləri bilərək edir, məqsədli. Bəziləri amma doğrudan bilməyərək həmin təsir altında olur, bilmir, məlumatsızdır. Bir xəbərin, kiminsə bilərəkdən, bir qara güruhun, bir hansısa bir məsələyə mənfi yanaşan bir insanın bir başlığını qoyması bir şəbəkədə yüzlərlə, minlərlə insan heç onun içinə daxil olub baxmadan, bilmədən, mənasını öyrənmədən həmin təsir altında ola bilər və buna təbii ki, fikirlərin hal-hazırda manipulyasiya olunması kifayət qədər gedir və biz çox vaxtda insanlara bu sahədə maariflənməsinə ehtiyac olduğunu deyirik. Efirlərdə olsun, yazılarımızda qeyd edirik ki, vətəndaş da artıq yalnız bunu tutaq ki, mütəxəssisi bilməlidir, alimi bilməlidir. Bəli, o məsələdə insan mütəxəssissiz, akademik bilməlidir. Amma vətəndaşlar da məsuliyyət formasında, məsuliyyətdə olan hüquq vəzifələri var. Artıq insanlar yavaş-yavaş bu dəyərləri bilməklə yanaşı qayda və qanunları yavaş-yavaş yeni tutaq ki, qanunla qəbul olunur bu cəmi tənzimlənmə üçün. Ən azı onu akademik bilməsə də ümumi fəlsəfəsini, mənası, məzmununu da bilməyə borcludur. Çünki o informasiya axının içərisində səhv məlumat almaqla, bax, qeyd etdiyimiz, hətta övladlarına da o səhv məlumatı verər. O, dediyiniz kimi, uşaq psixoloji təzyiq altında hansısa qadağaların olduğunu bilər və sonra biz bəlkə gəncimizi itiririk. O mənada bu hətta mənə aid deyil deməyimiz səhvdir. Hər birimizə aiddir. Hər bir mənfi tendensiya sabah hər birimiz qapısını döyə bilər. Bu mənada cəmiyyət həssas olmalıdır. Burada çox yaxşı qeyd elədi mən. Burada qadağa məsələsi deyil. Mən əvvəldən qeyd etdim. Dövlət, qanunlar vətəndaşının hüquqlarını, təhlükəsizliyini, sağlamlığını, salamatlığını qorumaq üçün. Elə özünü qorumaq üçün. Baxın, biz valideyn necə ki, övladını fiziki olaraq qorunmağa çalışır, yoldan keçəndə əlindən tutur, hansısa bir mənada onun təhlükəsizliyini qorumağa çalışır. Artıq mən bunu parlamentdə bir neçə qabaq bir çıxışma demişdim. İndi artıq valideynlər anlasınlar ki, uşaqların fiziki sağlamlığının qorumaqdan çox psixoloji, internetdən, bu asıllıqdan və oradan gələn müsbət, mənfi, biz bu ayırırıq. Əsas da mənfi tendensiyalardan qorunması çox ehtiyacı var. Bəlkə də uşağın daha çox əksinə kütüyə çıxıb vitamin D alması çox ehtiyacı var. Nəinki bugün şahid olunan valideynlərin, əsas gənc valideynlər bugün daha çox təlaş içərisində övladlarının internet resurslarından, asıllığından danışır və bununla bağlı minlərlə faktlar var və bunun özü də artıq bir təhlükədir. Yəni, mütləq surətdə uşaq öz uşaqlıq həyatını dolu-dolu, doya-doya yaşamalıdır və bunun üçün onun o dinamik həyatı, onun uşaqlığın ona verdiyi o faydalı cəhətlərdən mütləq istifadə etməlidir. Təəssüflər olsun ki, hal-hazırda bu tendensiyanı, yəni bizlə bağlı deyil, dünyada baş verən bir proseslərdir və qloballığın gətirdiyi bir məsələdir ki, informasiya saniyə ərzində alınır, ötürülür və onun içərisində kimlərinsə bir marağı olub, ona bir manipulyasiya edirsə, həmin o fake news, bir səhv, yanlış məlumat minlərlə, milyonlarla insanlıqda həyatına təsir göstərirlər. Bu mənada həssaslıq çox vacibdir və dövlətin də əsas məqsədi həm əsas uşaqlarımızı, gənclərimizi bax o mənfi tendensiyalardan, o psixoloji gərginliklərdən, asıllıqlardan, vətəndaş kimi formalaşmasında mane olan cəhətlərdən qorumaqdır. Bu mənada həm qanun, qeydimiz kimi məktəb, cəmiyyət, sosial və əsasən də evdə valideynlər çox vacib bir missiyanın icraçısı olmalıdırlar. Biz vətəndaşı yetişdiririksə, onu layiqli vətəndaş kimi görmək istəyiriksə, qeyd etdiyiniz kimi bu üçbucaq
Hətta dörd bucaq da ola bilər, qoy sayı artsın. Əsas dəstək alətləri çox olsun ki, biz sözün əsl mənasında nümunə vətəndaş yetişdirə bilək. Bilirsiniz, biz adada yaşamırıq, biz meşədə də yaşamırıq. Qanuni bir ölkədə yaşayırıq, biz sənəd daşıyırıq üzərimizdə, Azərbaycan Respublikasının vətəndaşı. Və biz dünyaya bu sənəd vasitəsilə çıxırıq. Biz vizanı da bu sənədi təqdim etməklə alırıq. Düz demirəmmi? Əgər sənin aid olduğun, vətəndaş olduğun bir ölkə yoxdursa, sən nə ünvan sahibi ola biləcəksən? Çünki sənin əsas ünvanın yoxdur da. Və hər kəs artıq... Ulu öndərindir sözü ilə. Mən Azərbaycanlıyam. Yəni, sən milli dəyərimiz bizim hər şeyimizdir. Yəni, köklərimiz var, bu dövlətin adını, pasportunu daşıyırsansa, qürurla da daşıyırsansa, bütün məsuliyyətini də daşımalısan. Yəni, ailə yükü ağırdır, dövlət yükü də ağırdır. Dövlət də ailədən başlayır da, düz demirəmmi? Əgər biz bugün uşaqlarımıza evdə düzgün istiqamətlər verməsək və yaxud da biz verə bilmədik, amma dövlətdən də bunu istəmirik. Sabah da biz oturub şikayət edirik cəmiyyətdən. Ki, cəmiyyət kimdir? Cəmiyyət siz, mənəm də. Cəmiyyət buradakı insanlardır. Cəmiyyəti kim formalaşdırır? İnsan formalaşdırır. Deməli, insanın görə bilmədiyi işləri dövlət görməlidir də. Əslində, mən Vüqar müəllimin bir fikrini inkişaf etmək istəyirəm. O düzgün qeyd elədi ki, bu qanun layihəsi ümumiyyətlə ailələrin özündən bir sosial sifarişdir. Əlbəttə yəni ki. Bu qanun layihəsi elə-belə yaranmayıb. Nə Azərbaycanda, nə də dünyada. Vüqar müəllim qeyd etdi, ailələr həyəcan təbili çalır. Yəni burada əlbəttə ki, o siz dediyiniz əvvəldə ki, qeyd elədiniz sualın, o qıcıq yaradıcı bir element ola bilər, hər hansı bir məhdudlaşdırıcı, regulyativ bir normalarda. Amma əgər əhaliyə və xüsusilə elə uşaqların özünə düzgün izah olunsa ki, o Vüqar müəllim dediyi bu sosial sifarişdir. Yəni bu artıq sizin özünüzün təhlükəsizliyiniz üçün vacibdir. Bu məsələdə əlbəttə ki, o qıcıq da aradan götürüləcək. Yəni bunun maarifləndirmə, izah edici rolu çox vacibdir. Valideynlər, siz ailədən qeyd etdiniz, valideynlərin rolu nəyisə qadağan eləmək yox uşağa, onlara düzgün izah eləmək, onlarla dialoq qurmaq və başa salmaq ki, bu sizin özünüzün marağınızdadır. Bax, mən bizim o tədbirdə qeyd elədiniz ki, belə bir mövzuda tədbir elədik. Biz o tədbirdə təkcə qeydlər yox, ekspertlər, Milli Məclisin deputatları, elm adamları, psixoloqlar, tibb mütəxəssisləri də o tədbirdə iştirak eləmişdi və çox maraqlı fikirlərlə bölüşürdülər. Onlardan da biri o idi ki, yəni Çindən belə bir təcrübə gətirdilər ki, ekran asılılığı faiz dərəcəsi ilə az olan uşaqların o təhsil göstəriciləri daha yüksəkdir. Əgər bu bir tədqiqatdır. Yəni əminəm ki, yüzlərlə belə tədqiqatlar keçirilir və onların nəticələrinə əsaslanaraq əslində elə səbəb ki, o qıcıq yaratmanın aradan götürülməsi üçün bu cür nəticələri ortaya qoymaq lazımdır ki, bu elə məsələn uşağın özünün təhsil göstəricilərinə düzgün təsir eləyəcək, yaxşı müsbət təsir eləyəcək, əgər ekran asılılığı azalarsa. Yəni bu məsələlər əlbəttə ki, həm valideynlər, yenə də məktəblərdən çox vacibdir ki, asılıdır Roma. Vüqar müəllim, cərimələr məsələsi də var. Yəni yaş məhdudiyyətini pozan platformalarda tətbiq edilən cərimələr, yəni inzibati sanksiyalar və s. İstəyirəm bunlardan da danışaq. Yəni daha çox uşaqların qorunmasına real təsir göstərir, yoxsa daha çox texniki, formal tənzimləmə mexanizmi kimi? Bilirsiniz ki, hər bir cərimənin arxasında... Amma mən sizə bir söz deyim, nə olar? Sözünüzü yadınızdan çıxartmayın. Deməli, bir neçə gün bundan əvvəl bizim binanın 3 giriş-çıxışı var sakinlər üçün. Deməli, 2 çıxışda qoyublar kamera. Yəni yola nəzarət kamerasıdır, amma eyni zamanda orada sən istədiyin formada maşın saxlaya bilməzsən, çünki həm də binanın giriş-çıxışıdır. Bir tərəfdə amma kamera biraz aralıdadır. Deməli, biz o giriş-çıxışdan istifadə edəndə o qədər çətinlik çəkirik. Niyə görə? Çünki orada kamera biraz aralıdadır. İndi mən deməli baxıram. Zəifdir. Vallahi Vüqar müəllim, mən baxıram deməli, fikirləşirəm nə? Deyirəm ki, bu hər kamera qoyulanda bəzi insanlarda, təbii ki, şuurlu, dərk edən, sivil dünyada yaşayan, disiplinə diqqət
edən, insana hörmət edən, sağlam cəmiyyətdə yaşamaq istəyənlə belə bir şikayətləri görməzsən. Amma kim ki ərköyünlüyünü hələ yaşının neçə olmasına baxmayaraq, bəzən statusuna da baxmayaraq yerə qoymaq istəmir, evdəki ərköyünlüyü küçəyə çıxarmaq istəyir. O adamlarda təbii ki bir aqressiya yaranır da ki, hər yerə elə kamera qoyurlar. Amma mən başa sala bilmirəm çox adama ki, bu kameranı siz məcbur edirsiniz, qoyurlar. Siz özünüzü yaxşı aparsanız, düzgün qayda qanuna riayət eləyə bilsəz, yəni heç o kameraya da ehtiyac olmaz. Bax, ona görə o cərimələr, sanksiyalar, nə bilim, kamera nəzarəti və s. bunlar da doğrudan çox böyük rol oynayır. Əgər fəlsəfi və psixoloji yanaşsaq, pafos göndərmir, amma ən düzgün, ən gözəl kamera vicdandır. Yəni Əlbəttə. vicdan ən ali kameradır. Çünki o hər birimizin içində var. Yəni sən ona vicdanlı və qayda və qanunlara riayət edən vətəndaşsansa vicdanlı, sənin o vicdanın kameradır. Hər şeyi nəzarət eləyir və sən özün bir nümunə olursan. Təəssüflər olsun ki, bunlar yaxşı sözlərdir, amma dünyada və cəmiyyətlərdə biz hər gün hansı cinayətlərin baş verdiyini, kiminsə haqqını gəlib, kiminsə aldığını, kiminsə əlinə bir silah alıb, biz zəifdən istifadə edib bunun, bilmirəm, pulunu aldığını, bilmirəm, bank yarmaq istədiyini, bu var, olub, yəqin ki olacaqdır. Bu mənada İnsan faktoru. Mütləq surətdə bu dünyada bu insanlar varsa, necə ki deyimiz kimi o əsl vətəndaş olan insanlar da var. Təəssüf olsun ki, o qanunları pozmağa meyilli insanlar da var, yəqin ki olacaq. Bunun üçün də mütləq surətdə dövlətin o bıçaqları bərabər sərt qanunlar olmalıdır. Yəni bu qanunlar mənim hüququm bitəndə sizinki başlayır. Sizinki bitəndə mənimki başlayır ki, bir-birimizə o mənə toxunmayaq. Yəni bizim cəmiyyətdəki fəaliyyətimiz bir-birimizin üzərindən keçməsin, bir-birimizə təsir olaraq müsbət məqamlara toxunsun. Sizin hüququn pozulması ilə mənim hüququm formalaşmasın. Əlbəttə ki. Mütləq qanunlar bunun üzərində qurulur. Ona görə də qanunlar da ki, konstitusiyanın tələbləri var, konstitusiya hər hansı bir əlavələr olunur, dəyişikliklər olunur. Bu daha böyük məsələdir, yəni referendumla olur. Amma qanunlar belədir ki, Milli Məclis parlamentin əsas funksiyalarından əsası da bu qanunların yenilənməsi. Çünki cəmiyyət inkişaf etdikcə yeni çağırışlar gəlir. Bəlkə də 3 il qabağa hər hansı bir qanun qəbul olunmuşdu. 3 il keçib artıq o qanun yenilənməlidir. Ölkədə inkişaf etdikcə düşmənləri çoxalır. Təbii ki, o qədər sürətlə dünyada biz dünyanın formasiyalar keçdiyi dövrləri oxuyuruq, məsələn, və yaxud öyrənirik. 500 illərlə keçilən inkişaf, təkamül, indi heç 50 ildən də tezdir. Yəni, bəlkə də daha tezdir. Yəni, biz o qədər sürətlə hər şey dəyişir ki, o mənada qanunlar da həmin o sürətə uyğunlaşmalıdır, tənzimləmə keçirməlidir. Qanunun birinci məqsədi çəkindirmədir. Bu mütləq surətdə bu olmalıdır. Bu da olmalıdır. Və həmişə, mən tam razıyam sizinlə ki... Qanun çəkindirmirsə, o qanun deyil də mənə görə. O nə diqqət çəkəcək ki? Məqsəd budur. Mütləq surətdə. Baxın, hər bir qanun da, bayaq çox doğru qeyd etdiniz, yeni qəbul olunanda bir növ ona qarşı biraz insanlarda bir etiraz forması olur. Kiçikli, böyüklü, cəmiyyətin hər bir üzvünə aid deyil, amma olur. Amma sonra həmin o etiraz edən insan özü o qanunun faydası tərəfindən faydalanır. Faydasından istifadə edir. Misal üçün, avtomobillərin texniki baxışı ilə bağlı qanun çıxanda mən yüzlərlə tanıdığımız insanların, o sürücülərin narahatçılığını görmüşüm. Bu nədir? Biz belə, amma indi bayaq sənin dalınca yol polisi düşərdi, saxladardı, sənin zaman gedərdi, onun zaman alardın, hələ başqa məsələlər baş verərdi. İndi artıq qanun işləyir. Hələ ağıllı insan da polisə deyirdi ki, bunu elə eləyin ki, biz bir-birimizin vaxtını bir daha almayaq. SMS gəlir, rahatlıq formada, müddət səni, öncədən səni məlumatlandırır və gedirsən bu məsələni həll edirsən və sahibim sığortası. İndi o deyən, mən insanları görürəm və soruşuram, deyir, yox, çox gözəl qanundur. Müddət ötərək artıq öz o qanunun müsbət məqamlarından yararlanmaqla görür ki, onun həyatını asanlaşdırdı, daha rahat ona şərait yaratdı, daha təması azaltdı və insanın zamanını almadan o qanun onun fəaliyyətinə müsbət təsir göstərdi. Bu mənada da bu qanunun qeyd edirəm ki, əsas məsələsi burada bu cərimələr də daha çox
vətəndaşlardan çox, yəni bu mənada fiziki orada yox, hüquqi vəzifəli şəxslərlə bağlıdır qanun. Yoxsa görəcəksiniz orada əsasən provider təşkilatları, bunu yaradan qurumlar, bunu nəzarət edən tərəflər dövlətin də müvafiq orqanların nəzarəti. Çünki elə məsələlər var ki, informasiya həm də o uşağın, gəncin, böyüyün həyatına hər hansı bir təsir göstərmədə də ehtiyatını saxlamalıdır. Nə mənada? Çox sadə başlamaq istəyirəm. Yəni, o hər hansı bir informasiya o insanın fərdi identik təşəkküsünə toxunmalı deyil. Onun məlumatlarının yayılmasının qarşı alınmalıdır. Əgər qanunda var, əgər hətta ona toxunan bir məsələ varsa, 24 saat ərzində, bir gün ərzində bitməmiş, artıq o silinməlidir. Və bu mənada həmin o, deyək ki, o şirkətlər dövlət orqanları ilə də əlaqədə olmalıdırlar. Yəni, dövlət vətəndaşını bütün tərəflərdən qoruyur. Amma eyni vaxtda da məsuliyyəti daha çox valideyn üzərində qoyur. Çünki valideyn mütləq surətdə uşaqların üzərində hegemonluğunu yox, bu da qanun tənzimlənir, mütləq surətdə onun təlimində, tərbiyəsində əsas faktorlardır. Həmişə bunu demişik, hörmətli valideynlər, mən başda olmaqla övladlarımızı yaxşı görmək istəyiriksə, güzgə baxaq, özümüzü yaxşılaşdıraq. Sizin sözünüz də oradan həmişə deyil. Onlar bizdən onu görürlər, bizdən götürürlər. İşte yaşlarında biz özümüzü formalaşdırsaq, onlar bizə baxıb formalaşacaq. Valideynlərin üzərində çox böyük bu mənada valideyn davranışı, var. valideyn sözü, valideynin atdığı addım, etdiyi hər bir hərəkət övladın beyninə yazılır. Bəzən misal üçün insanlar görürük. Misal üçün deyəcəm də adi bir belə cümlə deyirlər ki, misal üçün də mən heç tutalım bunu etməmişəm gəncliyimdə, amma mənim övladım indi bunu edir. O kimdə gördü? Cəmiyyətdə gördü. Bəs biz nəyə çağırırıq? Cəmiyyətin sağlam olmasına çağırırıq. Burada bir də məqam var. Bir də məqam qeyd etmək istəyirəm, təhlükəni demək istəyirəm. Biz digər bir televizyon efirində də bunu biz uzun müzakirə etmişdik. Hal-hazırda dünyada kütləvi surətdə yeni xəstəliklər yaranır, psixoloji. Hətta psixologların bir çoxu da bilməlidirlər deyə yenidən yeni o elmə yiyələnməlidirlər. Yəni uşaqların kiçik yaşlarında o şiddət oyunları var ki, onun yaratdığı fəsadlar var və bu artıq milyonları əhatə etməkdədir və artıq dünya bir çox ölkələr, Azərbaycan nümunələrə baxır qanunlarda, inkişaf etmiş ölkələr var ki, onların nümunəsini biz baxırıq, görürük, daha çox tətbiq eləməyə çalışırıq, təbii ki, öz tərəflərimizi nəzərə almaqla və artıq dünya bir təhlükənin qarşısındadır. Uşaqlar şiddətə meyilli oyunların adəsinə çevrilirsə, siz baxın, biz kiçik yaşlarında, yeniyetmə dövründə bir vətəndaşımızı itirə bilərik. Onun aqressiv cəmiyyətə atılmasıyla birinci əziyyət çəkəcək evi, yaxın ətrafı, ailə, qonşu, məktəb, sinif yoldaşları, cəmiyyət və o formada böyüyəcəksə, artıq bu fəlakət deməkdir. Bu mənada dünyanın hal-hazırda belə məsələlərdə birləşərək bircə mübarizə aparması. Bu yeni yaranan məsələdir, amma çox sürətlə yayılır və bugün Azərbaycan Respublikası bu mənada öz bunları görür, bilir, analiz edir, bu tələbləri, çağırışları görür və bununla bağlı preventiv qarşısını alınması üçün belə yad və bizim insanımıza və bizim uşaqlarımızın gələcəyinə ziyan vura biləcək məsələlərin qarşısını indidən almaq üçün belə vacib addımları atır. Əslində söhbətimizin bu cür daha mənəvi, dərin, isti, belə valideyncəsinə yanaşırıq hamımız belə də və elə bil ki, bugün bilirsiniz necə belə sarılmaq problemi var da. Hamı elə bilir ki, ancaq öz yanında olan adama sarılmalıdır. Biz sarılmaq deyəndə get küçədəki insanı tut qucaqla demirik, amma sən qəlbən, ruhən ona sarıla bilərsən də. Bilirsiniz, həyat çox gözəldir, amma dünya çox çətindir. Məsəl üçün bir ölkə
bacarır bunu, edir. Bir telefon, planşetlər, kompüterlər və bunu bütün dünyaya yaydı. Biz heç bilmirik onun içərisində məqsədli şəkildə bizim öz databazlərimizi, yəni ora necə qoruyurlar, nə edirlər. Çox da ki proqramlar var, çox da ki applicationlar var, çox da ki bizə deyirlər ki, bu proqram çıxdı, biz sizin təhlükə. İstənilən an onlar bizə aid, ölkə olaraq, cəmiyyət olaraq, yəni hər kəsin bilirsiniz necə o istehsal edən ölkələrin əlindədir. Saniyəcə bir cəmiyyəti, bir xəritəni, bir ölkəni rəzil eləsinlər bütün dünyanın gözünün qabağında. Ona görə də burada kimin üzərinə yük düşür? Yenə dediyimiz kimi ailənin və dövlətin. Bir də mən xüsusilə Ramiməm, indi siz davam edərsiniz. Mən xüsusilə bizim işğaldan azad etdiyimiz, biz bir qələbə yaşadıq. Bizim işğaldan azad etdiyimiz ərazilər var. O torpaqdır. Başa düşürsünüz, torpaq nədir? Vətəndir. Bunu kim qorumalıdır? Bizim qocalarımız qorumalıdır, yoxsa balaca uşaqlarımız qorulmalıdır? Yox. Bunun məsuliyyətini daşıyacaq bu cəmiyyətdə insanlar var da, düz demirəmmi? Və inanın ki, bugün bizə bu ay rəqəmsal dünya, ay uşağı 16 yaşı olmamış qoymayacaqlar, ay məktəbə telefon apara bilməyəcək, ay ciddi olacaq, ay cərimə. Bir belə qəribə bir qaynanmış belə söhbət çıxır ortalığa da. Amma bunun dərin tərəflərini heç kim durub izah etmir. Ümumiyyətlə, mən bir məsələni qeyd etmək istəyirəm. Bunu sizə niyə görə ünvanlayıram? Xüsusi olaraq sizin çıxışlarınızın başlıqları elə onlara mesaj gətirir hamısı. Bəli, əlbəttə ki, müəyyən məsələlər var ki, o nəinki Azərbaycanda cəmiyyəti, ümumiyyətlə dünyada, yəni hər bir ölkələr bu problemlərlə üz-üzə gəlir. Amma biz daha çox Azərbaycana fokuslanaq da. Azərbaycana fokuslanaq. Bəlkə də yanlış anlaşılıram. Mən deyirəm, məni orada nə baş verir, maraqlandırmır. Getsin o problemi də onlar həll eləsin. Amma o qıcıq yaradacaq amillər də əslində səhvən belə başa düşülür ki, bu Azərbaycanda edilir. Amma əslində bu beynəlxalq bütün dünya yəni bu problemlə qarşılaşır. Siz qeyd elədiniz, Vüqar müəllim də öz çıxışında qeyd elədi. Biz görürük ki, bu müzakirələrdə, qanunvericilik layihələrində həm preventiv məqamlara toxunulur, həm də cəza məqamına. Ümumiyyətlə, bəşəriyyətdə bir sual həmişə düşündürüb insanları. Hər hansı bir, tutaq ki, hüquq pozuntusuna qarşı preventiv üsul effektivdir, yoxsa cəza sistemi. Bu, həmişə cəmiyyətləri narahat edib bu məsələ. Amma hesab eləyirəm ki, bax, bizim qanunvericilik taktikasında çox düzgün bir yol seçilib. Bu layihədə konkret həm preventiv addımlar göstərilir. Ailənin rolu, nəzarət rolu, məktəblərin maarifləndirici rolu, eyni zamanda cəza tədbirləri və aydın məsələ odur ki, və bu cəmiyyətə çatdırılmalıdır ki, cəza hissəsi cəmiyyətə yox, o provayderlərə, o platformanı yaradanlara siz tamamilə düzgün qeyd elədiniz. Dataları kim yaradır? Onlar necə idarə eləyirlər həmin dataları? Məhz o təhlükələri qarşısını almaqdan ötürü elə bu cür regulyativ normalara ehtiyac var. Yəni onlar platformalar, hər bir ölkə milli hökumətləri ilə əməkdaşlıq etməlidir. Bu, onların borcudur. Borcudur. Bu, qanun layihəsi. Əgər biz ümumiyyətlə dünyadakı təhlükəsizlikdən danışırıqsa, o milli səviyyədə ona qarşı bu regulyativ funksiya onsuz da olmalıdır. Adi bir şey götürək. Yəni, istənilən platformada bu yetkinlik yaşına çatmayanlarla bağlı o məhdudlaşdırıcı elementlər olur. Sadəcə olaraq bu qanun layihəsində o milli hökumətlərlə, xüsusilə Azərbaycandan burada söhbət gedir də, əməkdaşlıq mexanizmlərini göstərir. Və bu, siz reportajda əvvəldə də dediniz. Yəni, hətta bu qanunun qüvvəyə minməsi üçün 1 il vaxt da verilir. Yəni, o mexanizmlər işlənməlidir. Platformalar hansı addımlar atacaq, necə bu təhlükəsizliyi təminat verir, o dataları necə qoruyacaq, yəni fərdi məlumatları. Yəni, bununla bağlı öhdəlik qoyur həmin o platformaları yaradanlara, provayderlara, xidmət göstərənlərə, uşaqlara qoymur ki, o qadağanı. Biz misal üçün tutalım Meta şirkətinə demirik ki, gəlib Azərbaycanda siz bir ofis sahibi ola bilməzsiniz.
Bu onların problemidir Bəli, ki, bəli. onlar bir ölkədə misal üçün ofis sahibi olmaq istəmirlər. Bu nə deməkdir? Çünki şəffaflıq deməkdir də bu. Bəli, bəli. Yəni o yerli qanunvericiliyə də uyğunlaşdırmalısan. Yəni Bəli, bax bəli. bu qanunda həmin məsələlər də var. Yəni hər hansı bir şirkətdir, oyunu satılır, gəlir. Artıq Azərbaycan qanunları qarşısında onlar cavab vermək Bəli. hüququ yaranır. Bəli. Yəni qanun qəbul olunacaq. İnşallah bir düşünürük və birinci oxunuşda biz müzakirə edirik. Və burada qanunlar həm də bunu tənzimləyir. Yəni uşaq 16 yaşına qədər yox, ondan sonra valideynin 16-18 yaşında valideynin nəzarəti ilə və eyni vaxtda da digər hüquqları da provayderlərin, təşkil edənlərin üzərinə dövlət qoyur ki, tənzimlənmə olsun, məsələ öz həllini tapsın. Ümumiyyətlə, sağlam gələcəkdən danışırıqsa, ay insanlar, ay vətəndaşlar, ey mənim sevimli vətəndaşlarım, Azərbaycanlılarımız, istəyir Azərbaycanda olan, istəyir dünyada yaşayan Azərbaycanlılar, fərqli-fərqli ölkələrdə, hər birimizdə bir Azərbaycanlıyam məsuliyyəti olmalıdır. Və biz, kim ki, hal-hazırda Azərbaycan Respublikasının ərazisində vətəndaşdır, burada yaşayır, burada işləyir, burada qazanır, burada əylənir, buranın da məsuliyyətini daşımalıdır və doğrudan da bu məsələlərdə biz cəmiyyət olaraq, vətəndaş olaraq dövlətə kömək etməliyik. Mən bunu düşünürəm. Və biz media olaraq təbii ki, bunu işıqlandırırıq, işıqlandırmaqda da davam edəcəyik. Sizə də çox təşəkkür edirəm. Doğrudan çox içdən, səhər-səhər, həm də bugün son zəngdir. Uşaqların da istər-istəməz bir enerji saxı şəhərə yayılır. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Bir daha sabahınız xeyir olsun. Biz birazdan davam edirik.